Koç Burcu 10 Mart 2024. il. Bugün özünüzü həmişəkindən daha tez-tez diqqət mərkəzində tapacaqsınız. Əvvəllər heç kimin fərqinə varmayanlar belə sizi maraqlı izləyəcəklər. Qeyri-adi təkliflər ola bilər. Bəzi qeyri-adi tədbirlərə dəvət olunsanız, imtina etməyin. Yaxşı vaxt keçirəcəksiniz. Nəqd pul gəliri mümkündür. Uğurlu alışlar edə bilərsiniz. Həm sizə, həm də yaxınlarınıza faydalı olacaq əşyalar almaq fürsəti yaranacaq. Maliyyə və əmlak məsələlərinə gəldikdə qərar verməkdə tələsməyəcəksiniz və buna görə də səhv etməyəcəksiniz. Buğa Bürcü 10 Mart 2024. il. Gün ünsiyyət üçün əlverişli olacaq. Başqaları ilə yola getmək həmişəkindən daha asan olacaq. Çoxları sizi mükəmməl başa düşəcək. Yeni bir iş götürmək qərarına gəlsəniz, yəqin ki, tez bir zamanda kömək tapacaqsınız. Siz evdə ziyafət təşkil edə, qonaqları dəvət edə bilərsiniz. Hər kəs əla vaxt keçirəcək. Həddindən artıq işləməyin. Bugün istirahat sizin üçün həmişəkindən daha vacib olacaq. Günün ikinci yarısı üçün xüsusilə yorucu işlər planlaşdırmamaq daha yaxşıdır. Bu vaxt uzun səfərlər üçün də uyğun zaman deyil. Ancaq qısa gəzinti yəqin ki, özünüzü daha yaxşı hiss etməyə imkan verəcək. Əkizlər Bürcü 10 Mart 2024. il. Ciddi məsələləri, mühüm görüşləri və ya səfərləri çox uzun müddətə təxirə salmamaq daha yaxşıdır. Günün ilk yarısı onlar üçün əlverişli olacaq. Lakin ikinci yarıda çətinliklər və gecikmələr mümkündür. Bir çox əkizlər yeni tanışlarla tez bir zamanda ümumi dil tapmaq və xoş təəssürat yaratmaq bacarığına ehtiyac duyacaqlar. Yeni dostlar qazanmağınız mümkündür. Nəqd pul daxil olmaları o cümlədən gözlənilməz mənbələrdən gəliriniz ola bilər. Əhəmiyyətsiz məbləğlərdən danışırıq, amma bugün onlar çox faydalı olacaq. Sizə planlaşdırılmamış alış-veriş etməyə və yaxınlarınızı xoş sürprizlərlə sevindirməyə imkan verəcək. Xərçəng Bürcü 10 Mart 2024. il. Gün olduqca yorucu ola bilər, lakin sezonu çox səmərəli keçirəcəksiniz. Uzun müddətdir ki, həllini tapmayan məsələlərə qayıtmaq, əvvəllər başlamış işləri başa çatdırmaq mümkün olacaq. Yeni tərəfdaşlar tapmaq asan olacaq. Onları maraqlandırmaq üçün nə edə biləcəyinizi tez başa düşəcəksiniz. Bəzi xərçənglər əvvəllər rəqib olduqları insanlarla dost olacaqlar. Günün emosional fonu əlverişli olacaq. İşlər plana uyğun getməsə belə üzülməyəcək və narahat olmayacaqsınız. Əksinə nikbin və uğura inamlı qalacaqsınız və hər şey nəticə verəcək. Heç şübhə etməyin. Şir Bürcü 10 Mart 2024. il. Günə vacib qərarlarla başlamayın. Bu zaman diqqətinizi cəmləmək və vəziyyəti düzgün qiymətləndirmək çətin olacaq. Buna görə də səhv ehtimalı yüksəkdir. Özünüzü ciddi öhdəliklərə bağlamağa tələsməyin. Onları yerinə yetirə biləcəyinizə az da olsa şübhəniz varsa, vədlər verməyin. Günün ikinci yarısı birincidən qat-qat uğurlu olacaq. Yeni vəzifələr köhnə işləri tamamlamaq və taleyindən narahat olduğunuz insanlara kömək etmək üçün uyğun. Səfərlərə çıxa bilərsiniz. Onlar həm uğurlu, həm də zövqlü olacaqlar. Qız Bürcü 10 Mart 2024. il. İstənilən kiçik insident bugün son dərəcə vacib görünəcək və hər hansı xırdalıqdan narahat ola bilərsiniz. Bununla belə, dəstək və kömək etməyə hazır olan insanlar yaxınlıqda olacaq və siz çətinliklərinizlə tək qalmayacaqsınız. Müsbət tendensiyaların təsiri zaman keçdikcə artacaq. Günün ikinci yarısı birincidən daha xoş keçəcək və sizə sevinç üçün daha çox səbəb verəcək. Yaxınlarınızla ünsiyyət, ailə tədbirləri, dostlar da görüş üçün uyğundur. Gözlənilməz mənbələrdən pul gəliri və uğurlu alışlar mümkündür. Tərəzi Bürcü 10 Mart 2024. il. İşləri həll etmək çox vaxt aparmayacaq. Köhnə problemləri həll etmək üçün orijinal və çox təsirli bir yol tapacaqsınız və sadəcə olaraq yenilərinin yaranmasına imkan verməyəcəksiniz. Gün yaxınlarınızla ünsiyyət və birlikdə həyata keçirdiyiniz planları müzakirə etmək üçün əlverişli olacaq. Mübahisələr üçün heç bir səbəb olmayacaq. Xoş tanışlıqlar mümkündür. Çox güman ki, ümumiyyətlə heç kimi sevməyənlərdə belə yaxşı təəssürat yaradacaqsınız. Bəzi tərəzilər çox tərəddüd etmədən razılaşacaqları təkliflər alacaqlar. Əqrəb Bürcü 10 Mart
2024-cü il. Günə ən vacib və çətin işlərlə başlayın. Onlarla təkbaşına məşğul olmaq lazım deyil. Yaxınlıqda kömək üçün müraciət edə biləcəyiniz insanlar olacaq. Ola bilər ki, köhnə tanışlar ziyafətə gəlsinlər və siz buna çox sevinəcəksiniz. Bitirdiyiniz bir münasibəti bərpa etmək fürsətini qaçırmayın. Gün, maliyyə və əmlak məsələlərini həll etmək, həmçinin bəzi rəsmi sənədləri tərtib etmək üçün münasibdir. Peşəkar planlarınız haqqında düşünmək də çox faydalı olacaq. Əvvəllər heç düşünmədiyiniz fürsətləri görəcəksiniz. Oxatan bürcü 10 mart 2024-cü il. Əgər gününüzü vacib işlərlə keçirməyi planlaşdırırsınızsa, onları tez bitirəcəyinizi gözləməyin. Hətta tanış problemlərin həlli həmşəkindən daha uzun çəkə bilər və yeni bir iş götürsəniz, gecikmələrə səbəb olan anlaşılmazlıqlara və uğursuz təsadüflərə hazır olun. Şəxsi münasibətlərdə müsbət meyllərin təsiri üstünlük təşkil edəcək. Yeni tanışlarla asanlıqla ümumi dil tapacaq və onlarla tez dostlaşacaqsınız. Sevdiklərinizlə keçirdiyiniz vaxt xüsusilə xoş keçəcək. Əhval-ruhiyyəniz nəzərə çarpacaq dərəcədə yaxşılaşacaq. Oğlaq bürcü 10 mart 2024-cü il. Vacib qərarlar qəbul etməyə tələsməyin. Təəssüf ki, burada səhv edə bilərsiniz. Bir şey etməzdən əvvəl təcrübə və biliyinə etibar etdiyiniz insanlarla məsləhətləşin. Gündəlik işlərin öhdəsindən gəlmək asan olacaq və əvvəllər başladığınız işləri başa çatdıra biləcəksiniz. Gün ortadan sonra kiçik pul daxil olmaları ola bilər. Gün istirahət üçün əlverişlidir. Narahatlıqlara ara vermək və mühiti dəyişmək xüsusilə faydalı olacaq. Dostlar sizinlə görüşməkdən məmnun olacaqlar və yəqin ki, sizə maraqlı bir şey təklif edəcəklər. Sevənləri xoş sürprizlər gözləyir. Dolça bürcü 10 mart 2024-cü il. Günə çətin problemləri həll etməklə başlamayın. Bunun üçün uyğun vaxt daha sonra gələcək. Səhər yaxınlarınızla ünsiyyət, gəzinti və bəzi xoş fəaliyyətlərlə məşğul olmaq üçün əlverişlidir. Bir çox dolçaları xoş sürprizlər gözləyir. Sizin üçün vacib olan bir məsələ ilə bağlı yaxşı xəbərlər ola bilər. Əvvəllər sizi narahat edən problemlər keçmişdə qalacaq. Günün ikinci yarısı çox məhsuldar olacaq. Nəyə diqqət edəcəyinizi və necə uğur qazanacağınızı söyləmək üçün intuisiyanıza etibar edin. Bir vaxtlar dost olduğunuz insanlarla görüşlər istisna deyil. Əgər münasibətlərinizi bərpa etmək istəyirsinizsə, bunu etmək asan olacaq. Balıqlar bürcü 10 mart 2024-cü il. Vacib məsələləri müzakirə etmək, çoxdan diqqət yetirməli olan məsələlər haqqında danışmaq üçün pis gün deyil. Əvvəllər həm sizi, həm də yaxınlarınızı narahat edən problemləri necə həll edəcəyiniz bəlli olacaq. Təhsil almaq asan olacaq. Lazım olan hər şeyi yaxşı başa düşəcəksiniz. Sevdiklərinizlə mübahisə etmək üçün heç bir səbəb olmayacaq. Əksinə, onlarla ümumi planlarda asanlıqla razılaşa bilərsiniz və sadəcə birlikdə gözəl vaxt keçirə bilərsiniz. Səfərlər yaxşı keçəcək. Onları əvvəlcədən planlaşdırmağınızın və ya son anda qərar verməyinizin fərqi yoxdur.